Xeyir olsun. Bu dərsimizdə OE, OW və AU hərf birləşmələrini öyrənəcəyik. Hər üç hərf birləşməsi O səsi verəcəkdir. OE, O, OW, O, AU, O. Nümunə sözlər üzərində baxaq. OE, O, Allo, To, Do, Flo, Fo, Ho, Ro, Jo. O-i hərf birləşməsini söz içində gördükdə O olaraq oxuyuruq. Əksər hallarda, yəni daha çox hallarda O-i hərf birləşməsi sözün sonunda gəlir. Məndən sonra təkrar edin. Allo, To, Do, Flo, Fo, Ho, Ro, Jo. O-W hərf birləşməsi də O səsi verəcək. Follow. 2 double L. Qoşa L-i bir L olaraq oxuyuruq. Follow. Window. Growth. Borrow. Arrow. Elbow. Law. Show. Grow. Rainbow. On. Crow. SH, show sözündə SH ş səsi verir. Bunu hələ ayrıca dərs kimi keçməmişik. Kursumuzda keçəcəyik SH hərf birləşməsini. Sizi çaşdırmasın. Məndən sonra bir daha uca səslə təkrar edin. Follow, window, growth. TH hərf birləşməsində keçməmişik. Growth, borrow, arrow, elbow, law, show, grow, rainbow, on, crow. AU hərf birləşməsi yenə də O səsi verəcəkdir. Pole, vault, launch, August, hall, sauce, audience, haunt, autumn, Australia, faucet, paunch. Bir daha uca səslə təkrar edək. Pole, vault, launch, August, hall, sauce, audience, haunt, autumn, Australia, faucet, paunch. Sözləri uca səslə oxuyarkən rənglənmiş hərf birləşmələrinə tam diqqət edərək oxuyuruq. Allo, to, do, flo, fo, ho, ro, jo, follow, window, growth, borrow, arrow, elbow, pole, vault, launch, August, hall, sauce, law, show, grow, rainbow, on, crow, audience, haunt, autumn, Australia, faucet, paunch.